Şübhə yaranıb ki, fermerlər üçün ayrılan vəsait onların özlərinə çatmır və həmin pulu bir qrup mütəşəkkil cinayətkar dəstə mənimsəyir. Yaranan şübhələr üzərindən Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Kənd Təsərrüfatı Nazirliyinin birgə keçirdiyi əməliyyat iyrənc əməlləri üzə çıxarıb. Bu dəyişməyəndə bir çıxır. Bu opsiyonu pul üçün alan tiyaların sözündür. Bizdən də pul. Havaya gələn puldur. Dövlətin fermerlər üçün ayırdığı pulu halal malı kimi mənimsəyən və respublikadakı pul məsələlərinə biz baxırıq deyən bu şəxs Quba sakini Elnur Haqdaridir. Cinayətkar dəstənin başçısı. 2020-ci ildə bu fermer kartlarına pullar ayrıldı. İnsanlar, bütün fermerlərə fermer kartı verildi. Bunların içində vəsait vardı, nəqsiz vəsait idi. Yəni insanlar bunun ancaq dərmanı gübrə ala bilərlər, pul ala bilməzlər. Biz də özümün adına və qohumlarımın adına 11 dənə post terminal aldım. İnsanlar fermer kartlarını gətirdi, bunları nəqdəşdirdi. Mən bu post terminaldan birin inişli rayonunda yerləşdirmişdi. İndiyənə kimi təxminən nə qədər pul çıxarmışsınız? 5 milyona yaxın. 5 milyona yaxın dolar. Bəs 5 milyon vəsaiti necə ələ keçiriblər? Quba, Xaçmaz, İmişli, Şəmkir və digər rayonlarda çalışan 2000-dən artıq fermerə məxsus subsidiya kartlarını toplayıblar, daha sonra kartlardakı pul vəsaitlərini saxta sənədlər əsasında formal şəxslərin adlarına yaradılmış şirkətlərin bank hesablarına köçürüblər və 25-40% ödəniş müqabilində nağdlaşdırıblar. Kartınız var? Var. Nə qədər kartınız? 10 mindir. Axı neçə olacaq? 70-70. Hə, onu gətirdim, ilk-ilkdən ki, bir çizsəni də çöyəm olsun, mənə də çöyəm olsun. Buyurun, Allah xeyrinizi versin. Elnur adlı bir yoldaşla tanış oldum. O mənə təklif elədi, mənim post terminalım var. Dövlət tərəfindən vətəndaşlara verilən kartdan istifadə eləmək mümkündür. Biz onunla danışdıq, razılaşdıq. Mən 70%-ə o kartları aldım, 85%-ə bu terminala vurub ondan istifadə elədim. Nə kartları var? Fermer kartlarından istifadə elədim. Əməliyyat zamanı dəstə başçılarının istifadə etdikləri ofislərə, avtomobillərə və qeyri-yaşayış sahələrinə baxış zamanı çoxsaylı fermer kartları, külli miqdarda nağd pul, kartlardan vəsaitlərin yerində silinməsi üçün istifadə edilən mini post terminallar, elektron məlumat daşıyıcıları, kart sahibi olan fermerlərin siyahları və s. maddi sübutlar aşkar edilib. Ümumilikdə 12 nəfər saxlanılaraq barələrində həbs qəti imkan tədbiri seçilib. İş üzrə müvafiq istintaq və əməliyyat tədbirləri davam etdirilir.